bir ölkənin hakimi, vəkili, məmuru qorxu, haqsızlıqla öz xalqını kölə şəklinə salırlarsa, onlar özləri də kölənin ən üstüdürlər. Kanalımıza müraciət edən Sevda Süleymanova iddia edir ki, yüksək çinli məmur onu Yasamal polisinin əməkdaşlarının vasitəsilə sahibi olduğu qeyri-yaşayış sahəsindən çıxarıb. Obyektindən çıxarılarkən polislər tərəfindən döyüldüyünü iddia edən şikayətçi bildirir ki, artıq neçə ildir ki, müxtəlif məhkəmələrdə hüquqları tapdanır. Həyat yoldaşının da bu məsələ üstündə şərlənərək həbs edildiyini bildirən şikayətçi ölkə başçısından ədalətin bərqərar olması üçün kömək istəyir. 2013-cü ildən iki nəfər şəxs, Agil Əhmədzadə və Yasin Cabbarov, 2000-ci ildə aldığım Zahid Xəlilov 69 qeyri yaşayış sahəsini əlimdə qeyri qanunu aldılar. Yasin Cabbarov bir qrup şəxsindən gəldi məni, döydü, həmin zirzəmidən bayra atdı. Polislərin əliyinə, Yasamal rayon polislərinin əliyinə. Ondan sonra 2013-cü ildə Yasin Cabbarov Əli Güleyevin əliyinə, Korrupsiyaya Qarşı Mübarizə İdarəsində və MT-nin əliyinə, Akula Akif Mustafa'yı MT'de, onu MT'ndə onların əlinə yoldaşımı həbs elətdirdilər o oktyabr ayında. Ondan sonra həmin qeyri yaşayış sahəsini mən getdim, verdim məhkəməyə, Yasamal rayon məhkəməsinə. Yasamal rayon məhkəməsinə verəndə dəhşətə gəldim ki, 2002-ci ildə aldığım həmin qeyri yaşayış sahəsini 2013-cü ildə Yasin Cabbarov və Agil Əhmədzadə qeyri qanunu komendanta hərəsi 600 manat verərək müqavilə ilə öz adına keçiblər. 2013-cü ildə mən Yasamal rayon məhkəməsinə müraciət eləyəndə artıq ki, Əyaz Məmmədov baxdı mənim işimə. O dedi ki, həmin qeyri yaşayış sahəsini Yasin Cabbarov çıxarır. Mən onu ləğv elətdirə bilmərəm. Siz həmin işi verin apellyasiya məhkəməsinə. Ondan sonra mən həmin işi apellyasiya məhkəməsinə verəndən sonra burada cinayət işi olduğuna görə, çünki komendant bu sənədləri verib onlara Atrumon adında, həmin vaxtı Atrumon o sənəd verən adam Natiq Rəfiyev intihar elədi. Onlar gördülər burada cinayət işi var və onlara tapşırdılar ki, bu işi birtəhər eləyin. Yasin Cabbarov mənə dedi ki, Sevda, mən sizinlə razılaşıram, apellyasiya məhkəməsindən geriyə götürün işi, barışıq eləyək. Mən sənədləri qaytarıram sizə. Mən də getdim apellyasiya məhkəməsində işi geri götürdüm, iddiadan əl çəkmədim, işi geri götürdüm. Sonradan bildim ki, o həmin məmləki qoyub banka, bankdan 60 min pul götürüb, onda mən bildim ki, Agil Əhmədzadə adında adam da həmin geri yaşayış sahəsini müqavilə ilə götürüb. Ondan sonra mən yenə təzədən Yasamal rayon məhkəməsində müraciət elədim. Yasamal rayon məhkəməsində mənə dedilər ki, bu işlə əlaqədə bir sayılı inzibati iqtisad məhkəməsində məhkəmə gedib, siz gedin ora müraciət edin. İnzibati iqtisad məhkəməsində həmin işə Şərafət Məmmədov baxmışdı hakim. Hakim təzədən üçüncü şəxs kimi məni ora dəvət cəlb elədi. Cəlb eləyəndə, sənədlərlə məşğul olanda mən gördüm ki, Yasin Cabbarov həmin qeyri yaşayış sahəsinin çıxarışından əl çəkib, bütün səlahiyyətlərini verib Yasin Cabbarova. Təzədən ikinci dəfə Yasin Cabbarov, onun barış sazisinə əsasən Yasin Cabbarov çıxarış çıxarıb. Ondan sonra həmin iş getdi apellyasiya məhkəməsinə, apellyasiya məhkəməsində çıxarış ləğv olundu. Yasin Cabbarov həmin işi verdi Ali Məhkəməyə. Ali Məhkəmə yenə qərarı bizim xeyrimizə verdi. Yasin Cabbarovun çıxarışı ləğv olundu. Yasin Cabbarovun çıxarışı ləğv olunandan sonra təzədən iş getdi İnzibati İqtisad Məhkəməsinə. Şərafət Məmmədov izahat verdi. Ondan sonra geriyə dönüş elədi 2018-ci ildə. Ondan sonra 2018-ci ilin aprelində prezident sözçülərinə bir gün qalmış deməli, əmlak komitəsində bütün çıxarışlar əmlak komitəsi özü ləğv elədi. Ondan sonra mən həmin vərəqə göndərildi Nərimanov rayon məhkəməsində. Nərimanov rayon məhkəməsi icrası vərəqi çıxartdı, göndərdi BT-yə ki, iş icra olunsun. Mən də girdim öz geri yaşayış sahəmi. Zirzəmidə hal-hazırda orada yaşayıram. Yaşayış yerim yoxdur. Bu işə görə 6 il mənim yoldaşımı şərlədilər içəridə oturub. Agil ölüb, arvadı indi təzədən iddia qaldırıb ki, mən varis kimi varam, baxmayaraq əri evi satıb, barışıq sazişi var arada, geriyə dönüş var, Ali Məhkəmənin təsdiqlənmiş sənədi var 2018, 2016, 2017-ci ildə. 2014-cü ildə o qətnamə çıxardıb, güya mənim müqaviləm var, o vaxtda çıxarış çıxarılıb. Deməli, noyabr ayında bunlar barışıq müqaviləsi imzalayanda, aprel, fevral ayının icra sənədi gizlədilib.
Əgər elə bir qərar oxşuyur, öz-öz gördünüz ki, icraçıları qabaqcadan düzmüşdülər, bilirdilər ki, haqsızlıq olacaq. 4 dənə, 3 dənə icraçı gördünüz orada. Biz oradan çıxandan sonra bilirdilər, məni iliştirmək istəyirdilər, qabaqcadan hazırlanmışdılar. Gördünüz, biz ikinci dəfə sənəd üçün qaydanda məhkəmədə heç kim yox idi. İcraçılar çıxmışdı, gördünüz. Deməli, qabaqcadan pul alıblar və eyni zamanda bura təsir eləyəndə Yasamal rayon məhkəməsidir ki, çünki o vaxtı qərarı o səhv çıxardı və MTK-dır. Və eyni zamanda həmin yerə gözü olanlardır. Orada məmur yaşayır, həmin məmur prezidentin, yəni mən prezidentin adını hallandırmamışam indiyə qədər, onun sağ əlidir, mənim qonşumdur. Neçə vaxt onun ora gözü düşüb və o bilir ki, Nigar orada yaşayan deyil, Əhmədzadənin arvadı, çünki evi satıb o, ev satılıbsa, əri ölüb, o nə almaq istəyəcək, kimdən almaq istəyir? Amma Şeyda Məhərəmov kimlərinsə əlində, küllü miqdarda pul alıb, məcburdur, onu məcbur eləyir, o özü də kölədir. Mən cənab prezidentə, xanıma müraciət edirəm. Haqsızlıq, qorxu bu ölkədə insanları köləyə çevirib, bunları eləyən vəkillər, hakimlər və məmurlardır. Kanal 13 olaraq məsələdə adı hallanan bütün şəxslərin mövqeyini işıqlandırmağa hazırıq.